bu alet öten əsrin 70-80-ci illerinden Azərbaycan Respublikasının milli aletleri sırasında daxil olmuşdur. Bütün toy şənliklərimizdə, mərasimlərdə, şənliklərdə, toyxanalarda bu aletlerden geniş istifadə olunur. Gitara gəlirsək, gitar. Gitar bir doğu instrumentidir, şərq alətidir. Sizə də o sevilən alətdir. Yəni, xalq tərəfindən qəbul edilmiş alətdir. Ona görə, görürsün, niyə bizim özümüzün yoxdur? Mən muğamlara, Azərbaycan muğamlarına, xalq musiqisinə çox bağlıyam. Aşıq musiqilərinə çox bağlıyam. Mən də özüm də 3 il gitar çalmışam. Sonra gitaranın bir sevgilisə keçdim gitar. Gördüm ki, burada imkanlar çoxdur. Əgər hansısa bir instrumentin, simli instrumentin arkasında tar sözü varsa, o dolu aydır.